Hamını salamlayıram, mən Gülyəm Mexra, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün yenə də çox fərqli qış hazırlığı ilə qarşınızdayam. Deməli, mən bugün hazırlayacağım keçib sosunda olan qış üçün xiyar tutması. Bunun üçün bizə lazım olacaq, mən burada götürmüşəm 2 kg orta böyüklüyündə tikanlı xiyar və bizə dəfnə yarpağı lazım olacaq, qara istiot, duz, şəkər tozu və sarımsaq bizə lazım olacaq. Əlbəttə ki, keçub. Keçub götürə bilərsiniz. Üzərində yazılıb keçub çili. Yəni ki, aldığınız keçub acı olmalıdır. Yəni, istiotlu olmalıdır. Əgər yiyə bilmirsinizsə, xoşlamırsınızsa, sadəcə pomidorla hazırlanan keçubdan ala bilərsiniz. Amma onu deyim ki, keçub çilidən daha dadlı olur. Əgər maraqlıdırsa bu reseptim, axıra qədər videonu izləyin. Deməli, xiyarların qabıqlarını soymuruq, sadəcə başlarını kəsirik. Xiyarların da başlarını kəsdikdən sonra bankaları əlbəttə ki, yuyuruq, quruduruq. İndi isə başlayaq hazırlığımıza görə. Hər bankaya dəfnədən 3-4 ədəd tullayır. Sonra 3-4 ədəd acı istiyotdan. Atıra da bilərsiniz. Mən deyəsəm. Və hərəsinə sarımsaq əlavə edir. Sonra xiyarları düzürük. Mən artıq xiyarları banklara düzdüm, indi isə xiyar turşusunun marinatını hazırlaya bilərik. Deməli, nə edirik? Marinat üçün mən burada götürmüşəm 6 stəkan su. Mənim stəkanım belədir, təxmini 200 millidir. Suya əlavə edirik 2 xörək qaşığı şəkər tozu. Və 2 xörək qaşığı yarım duz. Yaxşı-yaxşı qarışdırıb həll edirik. Və ən sonda da 250 qramlıq keçub suya əlavə edirik. Qarışdırdıqdan sonra hardasa 10 dəqiqə qaynadırıq. Deməli, hələlik 10 dəqiqə keçubumuz qaynayana qədər siz kənarda hazır vəziyyətdə içərisinə dəsmal qoyaraq qazanda su qaynadın. Çünki sonra biz bankaları bu qazanın içərisində hardasa 10-20 dəqiqə qaynadacaq. Artıq mən marinatı qazın üzərindən götürdüm. İndi isə bankalar biraz soyuq ola bilər. Ona görə də biraz ehtiyatlı olun. Qaynar-qaynar tökürük sosumuzu bankanın üzərinə. Sonra isə hər bankanın üzərindən
9%-lik 2 xörək qaşığından 1 uksus əlavə edirik. Qızını bağlamırıq, sadəcə örtüb, haradasa 15-20 dəqiqə qaynadırıq. Çox olmaz qaynatmaq, çünki çox qaynayanda xiyarlar yumşalır, onda da ki, yaxşı olmur. Deməli, 20 dəqiqə keçəndən sonra bankaları çıxardırıq, ağzını yaxşı-yaxşı bağlayıb, ağzı aşağı qoyuruq və üzərini də dəsmalla örtürük, bu qaydada soyduruq. Artıq bir qədər keçdi, mənim bankalarım da soydu. İndi isə mən sizə göstərmək istəyirəm görünüşünü. Görürsünüz də, rəngi də çox gözəldir. Məsələn, rəngarəngdir, qırmızılı, yaşıllı, ağlı, qaralı. Göz oxşayan bir rəngi var. Sizi əmin edirəm ki, dadı da rəngi kimi gözəl və dadlıdır. Siz əgər bu reseplə hazırlayıb, qonaqlarınızın qabağına süfrəyə qoysanız, 100% sizdən bunun reseptini istəyəcəklər. Bu videomu bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Yeni videolarımı qaçırtmamaq üçün zəng işarəsinə basın ki, mən video yükləyən kimi sizə bildiriş gəlsin. Aşağıda da öz fikirlərinizi yazmağı mütləq yaddan çıxartmayın, çünki sizin fikirləriniz mənim üçün çox maraqlıdır. Sağ olun, yeni videolarda görüşənə dək.